Adının açıklanmasını istemeyen Patrulas izleyicimiz kaynar xəttimizle əlaqə saxlayıb problemini işıqlandırmağımızı istedi. Biz de Patrulas olarak hanımın şikayetini dinledik. 2018-ci ildə mayın ayının 11-də nikaha girmişəm Fuad Cənnətov Çingizoğlu ilə. Bu nikahdan 3 evladımız var. Ailəmin rızası və özüm dəyər verib ailə qurmuşam. Lakin 2019-cu ildən oğlum dünyaya gəldikdən sonra kiçik-kiçik münaqişələr yaranırdı. 2019-un yay aylarında böyük bir münaqişəmiz yarandı. Ailəm nə qədər bağışmağıma razı olmasa da qaynatamla qaynanam gəlib məni apardı və mən ailə dəyərlərinə üstünlük verdim. Getdim. Sonra 2020-ci ildə ikinci evladım dünyaya gəldikdən sonra atam mənə yeni ailə qurduqda hədiyə olaraqdan 10.000 dollar ayaq açdıma pul vermişdi. O puldan atam xaricdə olduğu üçün öz ehtiyaclarımı görmək üçün 500 dollar pul götürdüm. Çünki anam da hər uşaqlarımı dünyaya gətirəndə mənim yoldaşım aparırdı ki, ged atam baxsın, ged atam baxsın. O 500 dollar götürəndə mənim yoldaşım gedib mən qaynatam, yəni səhv hərəkət etdiyimi zənn edirdi. Halbuki bunu pulu mənə ata vermişdi ki, öz ehtiyaclarımızı görmək üçün. Çünki mən çox sıxıntılı bir necə deyərlər baxıblar da mənə heç gəlin kimi dəyər verməyiblər, heç nə almayıblar, heç nə eləməyiblər. O puldan götürdüm. Götürəndə məni gördülər. Qaynatamla yoldaşım qoluna girib maşına bastılar. Mənim yolda gedirdi. Qaynatam zəng edib valideynlərimə xəbər verəndə qoymadılar mənim səsim çıxsın. Qaynanam ağzımı tutdu. Mən də əlimlə tərib tez nənəm girə çağırdım ki, kömək eləyin. Onlar tez adboy verdilər. Ənvər Hüseynovdakı evimizə getdik. Qaynanam girən kimi içəri rəhmətli mamama çox böyük bir tərbiyəsizcəsinə ifadə işlətdi, söyüş söydü. Atam da qayıtdı dedi ki, Çingiz, bu nədir deyir də əminə mənim yoldaşıma, rəhmətli mamama, yeganə Məmmədovaya. Atam qoymadı bu sözü desin. Hamı bir-birinə dəydi. Atam da yəni qaynatamla dalaşdı, hamı da bir-biri ilə dalaşdı. Xəsarətlər oldu. Xəsarətlər oldu. Rəhmətli mamama Fuad elə pis vurmuşdu ki, qolu çıxmışdı. Mən qanaxma ilə 3 aylıq sabunçu xəstəxanasında yatmışdım. Balaca qardaşım da, səhv etmirəmsə, qolundan zərbə görmüşdü. Atam da kiçik infarkt keçirdi ürəyindən. 2021-in sentyabrın ayının 17-sindən şikayətlərim yenə başladı polis bölməsindən, çünki şiddəti dayanmırdı. Necə oldu ki, ananız intihar elədi? Atamla anam ayrıldı. Ayrılmaq səbəbləri də o idi ki, anamla atam kiçik münaqişə yaşanmışdı və həmin ərəfə mən evliydim, bizə gəlmişdilər. Dərdin danışdı qaynanama, qaynanam da qayıtdı dedi ki, istəyirsənsə belə şeyin olmamağın təmizlənməlisən və üzr istəyirəm ifadəmə görə xanım Cənnətova baldızım təmiz qız uşağının sidiyi olmalıdır. De, baldızım da kömək elədi və mamam bunu dolayı yollarla atama içizdirdi. Atam bunu biləndən sonra iyrəndi və anamdan ayrılmaq qərarı aldı. Mamam boşanmaq istəmirdi də. Yoldaşımla dayım birləşib, ölümünə səbəbkər kimi məni göstərirlər. Səbəb nə idi? Səbəb ona görə ki, keçmiş yoldaşım övladlarımı əlimdən almaq istəyir. Dayım isə bildiyim qədərilə pis vərdişləri var və buna görə də mal-mülk almaq istəyir və istintak gedə-gedə sosial şəbəkələrdə montaj eləyib, səsləri birləşdirib, şəkilləri paylaşıb, ailəmi şəxsi hüquqlarını ayaq altına alıb, sonra mənim bütün analıq hüquqlarımı tapdalayıb, mənim bütün yerlə yeksan edib, bütün şəkilləri montaj edib, səsləri montaj edib, məni günahlandırırlar. Həmin ərəfə mən işdə olmuşam, bütün kameralarda da var. Mən sadəcə sizdən xahiş edirəm, mənim haqqımın və ailəmin haqqını tapdalanmamasına kömək edəsiniz. Səsimi eşitməklərini istəyirəm. Çünki bir ana kimi, həm də mən tələbəyəm, bir tələbə kimi çox, yəni necə deyərlər, mağduram. Mənim 3 dənə də övladım var, onu almaq üçün. Hər yerdən məni sıxışdırırlar, olmayan şeyləri mənə böhtan atırlar ki, övladlarım əlimdən alınsın. Buna görə də sizdən xahiş edirəm ki, kömək edəsiniz. Bu qədər. O, bütün səlahiyyətli şəxslərdən məsələnin nəzarətə götürülməsini, haqq-ədalətin bərqərar olmasını istəyir. Gülnar Ələmdar qızı, Patrul AZ.